Barat Yusupov yeni klinikaya rəhbər gələndən bəri müəssisədə Ege Hospitala yönləndirmələr çoxalıb. 7 gün xəbəri məlumatına görə bununla bağlı AFEN azı danışan mənbə iddia edir ki, demək olar hər gün dövlət xəstəxanasından adı çəkilən özəl xəstəxanaya müştəri göndərilir. Ege Hospitala hazırda Barat Yusupovun xanımı Gültəkin Yusupova rəhbərlik edir. Barat Yusupov yeni klinikaya rəhbər təyin ediləndən bəri xəstələrin bir çox prosedurlar üçün sığortalı-sığortasız Ege Hospitala yönləndirilməsi halları çoxalıb. Belə çıxır ki, Barat Yusupov dövlət müəssisəsi olan yeni klinikadan öz şəxsi biznesini çiçəkləndirmək üçün istifadə edir. Qeyd edilənlərlə bağlı yeni klinikanın mətbuat xidmətindən bildirildi ki, müəssisədə icbari tibbi sığortanın xidmətlər zərfi daxilində tibbi xidmətlər təklif olunur. Azərbaycan Respublikasının hər bir vətəndaşı tək şəxsiyyət vəsiqəsi ilə və ya göndərişlə tibb müəssisəsinə yaxınlaşaraq növbə götürməklə tibbi xidmətlərdən yararlana bilər. Müraciət edən pasiyentə xidmətlər zərfi daxilində ehtiyac olan tibbi xidmət yeni klinikada mövcud deyilsə, bu çox məhdud sayda xidmətlərlə bağlıdır. Müvafiq qaydaya uyğun olaraq həmin xidmətin təqdim olunduğu digər dövlət xəstəxanalarına göndəriş verilir. Göndərişin verdiği tip müəssisəsi imtina verdiği təqdirdə isə ölkədə fəaliyyət göstərən özəl klinikalara göndərişlərin verilməsi təmin olunur. Qeyd edək ki, özəl tip müəssisələrində də xidmətlər zərfi daxilində göstərilən xidmətlər vətəndaş üçün tam ödənişsiz həyata keçirilir. 7 gün xəbərin YouTube kanalına abunə olun. Bundan başqa, həqiqətlərdən daha çox insanın vaxtında xəbər tutması üçün videoları bəyənin və paylaşın.